Dəyərli izləyicilərimiz, bu gördüyünüz qatar İstanbuldan gəlir və İstanbuldan paytaxt Bakımıza yola salınıb yük qatarıdır və əsasən mühəndis qurğularından ibarət yük gətirilən qatarla gün ərzində 500-dən çox konteyneri həm qəbul edib, həm boşaltmaq, həm də ki, yükləmək imkanına malik olan kranda gətirilib. İlk dəfə olaraq Türkiyədən Azərbaycana gələn yük qatarı artıq Bakıya daxil olub və Abşeron Logistika Mərkəzində qarşılama mərasimi başlayıb. Əsas yükünün mühəndis qurğulardan ibarət olduğu yük qatarı Bakı-Tiflis-Kars dəmir yolu xətti ilə həyata keçirilir. Layihə Azərbaycan, Türkiyə və Gürcüstan dəmir yollarının dəstəyi ilə gerçəkləşib. Şərq-Qərb nəqliyyat dəhlizi çərçivəsində baş tutan yük daşınması ölkə iqtisadiyyatı üçün böyük əhəmiyyət kəsb edir. Çünki Bakı-Tbilisi-Qars dəmir yolu Avropa ilə Asiyanı birləşdirən ən qısa yoldur. Yük qatarının qəbulu, mən demək istəyirəm ki, ölkədə sahibkarlar üçün geniş imkanlar yaratmaqla yük daşımalarından dövlət büdcəsinə gələn gəlirlərin də artırılmasına xidmət edəcək. Avropadan, Türkiyə üzərindən, Türkiyədən birbaşa Azərbaycana gələn yükləri müştərilər birbaşa öz ünvanlarına, Abşeron Logistika Mərkəzinə çatdıra biləcəklər. Bugün tarixi bir ana tanıklık etməkdəyiz. Çünki 3200 kilometrelik demir ipək yolunun İstanbul'dan başlayıp Bakü'de son bulan ilk blok katarının Bakü'ye geldiği gündür. Bu blok tren Türkiye ile Azerbaycan arasındaki tarihi köprünün güçlenmesine, Azerbaycan'a ve Türkiye Cumhuriyeti'ne hayırlı olmasını diliyorum. Qeyd edək ki, qatarda gətirilən yeni kran da yükdaşıma sayəsində mühüm əhəmiyyətə malikdir. Belə ki, bu kran vasitəsilə gün ərzində 500-dən çox konteyneri qəbul edib boşaltmaq və yükləmə əməliyyatı aparmaq mümkündür. Elvin Dəmirli, Səbuhi Mustafayev, ATV Xəbər.